ABŞ İranla ticarət edən ölkələrə 25% rüsum tətbiq edəcək. Prezident Trump Truth sosial şəbəkəsində yazıb ki, İranın biznes tərəfdaşları ABŞ ilə ticarət əlaqələrində bu tariflə üzləşəcək. Trump qərarın son və qəti olduğunu yazsa da, əlavə detallar açıqlamayıb. Dünya Bankının 2022-ci il rəqəmlərinə görə İran 147 ölkə ilə ticarət əlaqəsində olub. ABŞ-ın bu qərarının İranın ticarət tərəfdaşları olan Azərbaycanla Türkiyəyə iqtisadi təsirləri nə ola bilər? Dövlət Statistika Komitəsinin rəqəmlərinə görə 2024-cü ildə İranla ticarət dövriyyəsi 647 milyon dollar olub. Türkiyə Statistika Qurumu isə açıqlayır ki, 2024-cü ildə Türkiyənin İranla xarici ticarət dövriyyəsi 5,6 milyard dolları aşıb. Eyni ildə Azərbaycanın ABŞ ilə ümumi ticarət dövriyyəsi 1,7 milyard dollar təşkil eləyib. Türkiyənin Xarici Münasibətlər Qurumunun açıqlamasına görə isə 2025-ci ildə Türkiyənin Amerika ilə ticarət dövriyyəsi 35 milyard dollar olub. Üstəlik Azərbaycanın Türkiyədə təxminən 20 milyard dollarlıq investisiya yatırımları da var. Azərbaycan ABŞ-a əsasən alüminium ərintiləri, ferrosilisium, heyvan bağırsaqları və s. satır. İqtisadçı Zöhrab İsmail deyir ki, Azərbaycan və Türkiyənin İranla ticarət dövriyyəsi son illər azalıb. O, Azərbaycanın Türkiyədəki investisiya şirkətlərinin bundan ciddi ziyan görməyəcəyi qənaətindədir. Azərbaycan İranla elə bir biznes aparmır. Yəni Azərbaycan ora çox az miqdarda ixrac eləyir. Düzdür, ithal getdikcə artıb və bu da onunla bağlıdır ki, Azərbaycan özü nəsə bir şey istehsal eləməyə qadir deyil. Yəni iqtisadiyyat tamamilə çöküb. Ona görə də bax o ucuz İran mallarının idxalından hardasa bir asılı vəziyyətə gəlib çıxıb Azərbaycan iqtisadiyyatı. Bu da əgər burada bir sanksiya təhlükəsi olacaqsa, mən düşünürəm ki, Azərbaycan hökuməti dərhal elə birinci gedib o idxalın da qapılarını bağlayacaq ki, hansısa bir sanksiya təhlükəsi ilə üzləşməsin. İqtisadçı əlavə edir ki, bu tarifin tətbiq dairəsinə daha çox İranla neft ticarəti edən ölkələr düşə bilər. Azərbaycan adətən İrandan meyvə, tərəvəz və sənaye malları idxal eləyir. İranın ən böyük neft ticarəti partnyorları arasında Çin və Hindistanın adı ilk sıralardadır. İranda ixtişaşlar ötən ilin sonundan başlayıb və hazırda ağır nəticələrlə ölkəyə yayılır. İranlılar ölkədəki inflyasiya və milli valyutanın ucuzlaşması səbəbindən etirazlara başlayıblar. Xeyli sayda ölən və yaralananların olduğu bildirilir. İran uzun müddətdir ki, ABŞ-ın sanksiyalarına məruz qalıb.